Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sosial şəbəkələrdə Türkiyə Naxçıvan sərhəddinin iyunun 30-undan etibarən piyada və şəxsi avtomobillər üçün bağlandığı haqda məlumatlar yayılıb. Bununla bağlı Dövlət Sərhəd Xidmətindən bildirilib ki, hazırda vətəndaşların sərhəd buraxılış məntəqələrindən buraxılışı Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 232 nömrəli qərarına müvafiq olaraq müəyyən edilmiş qaydalarla həyata keçirilir. Sərhədlərin bağlanılması sentyabrın 1-nə kimi qüvvədədir. Yalnız qanunda bəzi istisna edilən diplomat və digər şəxslər var ki, onlar sərhəddən keçə bilər deyə məlumatda qeyd olunub. Sərhədin bağlanmasına səbəb Türkiyədə meymun çiçəyi virusunun sürətlə yayılması göstərilir. Gündəlik Naxçıvana bu barədə yerli sakinlər məlumat verib. Sərhədi keçə bilməyən Naxçıvan şəhər sakini Ülvi Abbasov deyir ki, məcbur qalıb və geri qayıdıb. Vacib iş üçün Türkiyəyə getməliydim. Bugün səhər 10-da Sədərək Gömrük məntəqəsinə getdim. Türkiyəyə buraxmadılar. Dedilər ki, hələlik Türkiyədə qalan Naxçıvanlıları və Naxçıvanda qalan türkiyəlləri buraxırıq. Meymun çiçəyinə görə sərhəd bağlanır. Məcbur qalıb geri qayıtdım. Sərhədlərin bağlanması həm əhaliyə, həm də sakinlərə ciddi ziyan vuracaq. Bundan başqa qiymətlərin bahalaşmasına da səbəb olacaq. Çünki Türkiyə lirəsi bizim manatın kursuna görə ucuz olduğundan bir çox məhsullar oradan gətirilirdi, deyə o vurğulayıb. Təyyarə ilə Bakıdan Naxçıvana gəlib Türkiyəyə keçmək istəyənlərin vəziyyəti isə daha ağırdır. Qusar rayon sakini Abbasov qeyd edir ki, həyat yoldaşı ilə birlikdə Ərzuruma getmək üçün Naxçıvana gəlib. 2 gün əziyyət çəkdikdən sonra çox çətinliklə Bakıdan Naxçıvana bilet almışdım. Türkiyəyə Naxçıvandan getmək daha sərfəldir. İstədiyi ki, qabağa düşək. Yoldaşım ağır xəstədir. Türkiyədəki həkimlərdən də onlayn vaxt almışdım. İndi də nə edəcəyimi bilmirəm. Məcburuq ki, bilet alıb Bakıya qayıdaq. O da ki, rahat tapılmır. Gedib qalacaq yerimiz də yoxdur. Şərur rayon sakini Nurlan Səfərov isə işsizlikdən gedib uzun müddət Türkiyədə işləyirmiş. Bir neçə günlük ailəsini ziyarət üçün Naxçıvana gəlib. Yenidən Türkiyəyə qayıtmaq istəyəndə isə onu buraxmayıblar. 2 saata qədər gömrükdə gözlədim. Düşündüm ki, bəlkə buraxarlar. İndi nə edəcəyimi bilmirəm. 3 övladım var. Gedib orada işləyib uşaqlarıma çörək pulu qazanırdım. Yol açılmasa çox çətin olacaq. Nə edəcəyimi bilmirəm deyə o əlavə edib. Məsələ ilə bağlı Naxçıvan Muxtar Respublikasının Gömrük Komitəsi ilə əlaqə saxlamaq isə mümkün olmaz. Babək rayon məhkəməsinin önündə özünü yandıran İbrahim Abdullayevin vəziyyəti ağır olaraq qalır. Bu haqda onun anası Məleykə Abdullayeva məlumat verib. İbrahim Abdullayev hazırda Bakıdakı 5 saylı şəhər klinik xəstəxanasının reanimasiya şöbəsindədir. Həkimlər onun vəziyyətinin ağır olduğunu təsdiq edib. Məleykə Abdullayeva oğlunu intihar ətinə çatdıran həkimin və məhkəmə icraçılarının cəzalandırılmasını tələb edir. Oğlum 1100 manat kredit götürüb. Borcun bir hissəsini ödəmişdi və vaxt istəmişdi ki, qalan 4000 manatı da hissə-hissə ödəsin. Buna razı olmadılar. Hadisə baş verən günü Aladlı icraçı ona 5 saat vaxt qoydu ki, qalan pulu da gətirməsən sutqalığa göndərəcəyik. Deyirdi ki, sutqalığın sənədləri də hazırdır. İbrahim nə qədər yalvarsa da xeyri olmadı. Daha sonra da hadisə baş verdi. Sıxışdırdılar, pul tələb etdilər. O da təzyiqlərə dözə bilməyib özünü yandırdı. Oğlumu həkim və icraçılar intihar həddinə çatdırdı. Onlar cəzalanmalıdır, deyə ana əlavə edib. Qeyd edək ki, Nehrəm qəsəbə sakini İbrahim Abdullayev iyunun 22-sində Babək rayon məhkəməsinin önündə üzərinə benzin tökərək özünü yandırıb. O, məhkəmənin haqqında çıxardığı qərara etiraz olaraq bu addım atıb. Yaxınlarının sözlərinə görə, işsiz olduğundan İbrahim Abdullayev ona kəsilən alimenti ödəyə bilməyib. Bir müddət sonra onun borcu 5000 manata yüksəlib. Məhkəmə 5000 manatın dərhal ödənilməsi ilə bağlı qərar çıxarıb. Abdullayev özünü yandırdıqdan sonra Naxçıvan Mərkəzi Xəstəxanasına çatdırılıb. Vəziyyəti ağır olduğundan həkimlər onu Bakıya aparmağı məsləhət görüblər. Azərbaycanda hakimiyyət iki tirəliyə bölünüb. Biri milli qüvvələrdir. Türklərlə əməkdaşlıq edir, qərb yönümlü siyasət yürüdür, digəri isə rus meyilli qüvvələrdir. Bu sözləri Kanal 13-ün efirində ovqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. O əlavə edir ki, rus yönümlü siyasət aparan qüvvələr Azərbaycanı yenidən Rusiya tabi etdirmək istəyirlər. O iddia edir ki, Naxçıvan 5-ci kolonun bir hissəsidir və hakimiyyətə İlham Əliyevin yerinə Vasif Talıbovun gətirilməsi ehtimalı var. Deyir, siz Azərbaycan hakimiyyətinin İlham Əliyevin Naxçıvana gücü satmır. Mən açığını deyəcəyim, Azərbaycanda hakimiyyət bu günləri iki tirəliyə bölünübdür. Biri, belə deyək, milli qüvvələrdir. Bir o
Türkiye ilə əməkdaşlığa gedir, Qərb ilə əməkdaşlığa gedir, Qərbə yönəlik bir siyasət yürüdür. Biri də ki, Rusiya meyilli siyasətdir, Rusiya pərəstlər oturublar, həmən o Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin apardığı siyasəti boykot eləməklə məşğuldurlar, zorla Azərbaycanı təzdəndən çəkib Rusiyanın ayağına bağlamaq istəyirlər. Azərbaycanda bu iki mövqe arasında çox ciddi mübarizə gedir. Naxçıvan da mən hesab eləyirəm ki, mən gəldiyim dənə budur ki, o 5-ci kolonun bir ayağıdır, o belə deyək, əsas nüvəsidir. Hətta məndə olan məlumata görə o nəysə indi onu sonrakı mərhələlərdə danışarıq. Hətta İlham Əliyevin də yerinə hakimiyyətə gətirilmə prosesi haqqında bir plan haqqında düşünmüşdülər 5-ci kolon, yəni Vasil Talıbovu. Sonra vice prezident, birinci vice prezident olması haqqında çox ciddi dəlillər vardı. Məndə bax o çox ciddi dəlillər vardı. Ha, o vaxtı yavar idi söhbətlər. Ha, bəli. Yəni o elə belə şey deyil. O yəni belə deyək, Azərbaycan hakimiyyətində iki tirəlik vardı və bu iki tirəlik xüsusilə Naxçıvan, Bakı müstəvisində özünü göstərir. Hərbi xidmət o zaman uğurlu olur ki, hərbi qulluqçuların həm xidmət şəraiti, həm də ailəsinin rahat yaşayışı təmin edilir. Bugün Muxtar Respublikada yerləşən hərbi hissələrdə həm şəxsi heyətin xidmətini uğurla davam etdirməsi, həm də onların ailələrinin rahat yaşayışı üçün hərtərəfli imkanlar var. Bu sözləri Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbov Silahlı Qüvvələr Günü münasibəti ilə Şahbuz şəhərində hərbçi ailələri üçün yeni xidməti yaşayış binasının açılışı zamanı deyib. 44 mənzildən ibarət olan bina 6 mərtəbəlidir. Binada mənzil almağın şərti 20 ildən artıq qüsursuz hərbi xidmətdir. Açılış günündə bu kriteriyaya uyğun olan cəmi 7 hərbçiyə mənzillərin açarı təqdim olunub. Talıbov daha sonra hərbçilərin döyüş hazırlığından bəhs edib. Sözsüz ki, bu illər ərzində ordu quruculuğu sahəsində qazanılan ən böyük nailiyyət hərbi qulluqçuların döyüş hazırlığının artırılması, qarşıya qoyulan vəzifə və tapşırıqları yüksək hərbi səriştə, peşəkarlıq və vətənpərvərliklə yerinə yetirən şəxsi heyətin formalaşdırılması olub. Vətən müharibəsində Naxçıvandan olan hərbçilərin göstərdikləri hərbi şücaət bunu bir daha təsdiq etdi, deyə Vasif Talıbov əlavə edib. Tədbirin sonunda Talıbov hərbçi uşaqlarına hədiyələr verib, binada yaradılan şəraitlə maraqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 3-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu Abşeronda gecə 21-23, gündüz 30-32 dərəcə, Bakıda gecə 21-23, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 761 mm civə sütununa yüksələcək. Nisbi rütubət 50-55% olacaq. Azərbaycanın rayonlarında əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 28-33 dərəcə, dağlarda gecə 8-13, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.